بسم الله الرحمن الرحيم، الحمد لله والصلاة والسلام على رسول الله، أما بعد. Əziz qardaşlar, Yeni Zelandiyada olan xaçpərəst terror cinayəti ilə ilgili ikinci görüşümü sizinlə paylaşmaq istəyirəm. Keçən dəfəki söhbətimizdə bunu bir xəbər olaraq eşitdiyimiz zaman bir şok yaşadıq deyə bilərik. Ona görə tələsik də olsa mövqeyimizi qardaşlarla paylaşmağı istədim Allah Azza ve Celle'nin izniyle. Lakin bugünkü günlərdə bu şey o cinayətkərin, xaçpərəst terroristinin silahının üstə yazılan rəqəmlər və adlar diqqətimi çəkdiyi üçün bunlarla ilgili də müsəlmanlara elmi olaraq, tarixi olaraq, dini olaraq bəzi həqiqətləri demək istəyirəm, bəzi həqiqətlərə toxunmaq istəyirəm. Öncə bilmək lazımdır ki, bu xaçpərəst terror əyləmi, terror cinayəti, hadisəsi bu, belə deyək, hansısa bir insanın ruh xəstəsi olan, dəli olan, ağlını itirmiş bir adamın törətdiyi bir cinayət deyil bu. Bu, öncədən tədbirlənmiş, aylarca, bəlkə də illərcə öncə tədbirlənmiş, nizamlanmış, üzərində bir proje çəkilmiş bir hadisədir bu. Çünki indiyənə kimi üzə çıxan 4 dənə cinayətkar aralarında da bir qadının olduğu deyilir rəsmi məlumatlarda. Və bu insanın, bu cinayət törədən insanı rəsmi mediaların bəzilərində 28 yaşı olaraq, yəni gənc, dəlikanlı, başı qanlı belə bir şəkildə vermələrinə baxmayaraq bu adamın həqiqi yaşı 42-dir və yaxud da 42-dən çoxdur bu insanın yaşı. Və bu adam cinayəti törətməzdən öncə özünü çəkməyinə baxmayaraq bir çox mediyalarda hətta bu cinayət törədənin adını şübhəli olan və yaxud da oxşar, cinayət törədənə oxşar olaraq təqdim edirlər. Halbuki bu xaçpərəst terroristi özünü qətl eləməzdən qabaq müsəlmanları məsciddə özünü çəkərək kameranın önündə göstərmişdir. Və eyni zamanda bu insanın rahat şəkildə götürüb o cinayəti işləməsi öncə oradakı bütün abu havanı, giriş-çıxışı, insanların toplanma saatı, uşaqlar harada oturur, qadınlar haradadır, kişilər haradadır, hər şey bütün yolları bilməyinə dəlildir ki, bu insan rahat-rahat hər yerə girib, baxmayaraq körpə uşaqları, qadınları, yoldan keçən, hətta belə deyək, məscidə gəlmək istəyən insanları, məscidin içində müəzzindən tutmuş namaz qılanları hamısını çox vəhşicəsinə bu insan qətlə yetirilmişdir. Həmçinin bunun silah işlətmək üslubu. Bu, sıradan bir adam deyil ki, götürsün ilk dəfə əlinə silahı, haradansa oğurlamış olsun, gəlsin bu cinayəti törətsin. Bu, mümkün deyil. Bu, insan çox professionalca cürbəcür silahları heç tələsmədən, həyəcan keçirmədən üslubu ilə işlədə bilən adamdır. Mənası odur ki, bu insan bunun üçün hazırlanmışdır. Və həmçinin bu adamla ilgili, bu cinayətçi, bu xaçpərəst terroristi ilə ilgili çox ilginç və diqqət çəkici məlumatlar var. Bu insan 2 dəfə Türkiyə getməyi, 1 dəfə 3 gün qalmağı, 2-ci dəfə 40 gün qalması və getdiyi bir çox yerlərin məchul olması, eyni zamanda bu Yahudi dövlətinə də getməsi, orada uzun müddət 6 aylarla qalması və yaxud da bu insanın işlətdiyi silahların növləri, bunların hamısı bu insanın öncədən bu terror əyləmi üçün xaçlı, terror əyləmi üçün hazırlıqlı olduğunu bildirməkdədir. Baxmayaraq ki, bəzi qərb mediyaları bu insanı istəyirlər ki, müəyyən nələrlə təmizə çıxardılar, ağlını itirib, uşaqdır və yaxud da odur budur, bu şeylərin heç biri əslində fayda verməyəcək. İnşallah, müsəlman Allah Azəvə Cələnin köməyi ilə, ikincisi də bəzi canı yanan müsəlmanların bu məsələrin arxasında durmağı ilə. Bunun arxasında alim də var, bunun arxasında siyasətçi də var, bunun arxasında müsəlman hökumətlərin hakimləri də var. Və eyni zamanda bu insanın, qardaşlar, siz fikir verin, cinayəti törətdiyi silahların üstünə yazılmış adlar və üstünə yazılmış tarixlər. Baxın, mən bunu danışarkən sizdən də soruşuram. Sizin bir müsəlman olaraq diqqətinizi çəkdi mi? Yoxsa əslində heç bu cinayət, bu xaçpərəstin din üzrə törətdiyi bu cinayət faktına, hadisəsinə bəlkə də heç bəlkə baxmamışsınız, baxmaq istəmirik deyərək. Baxın, qardaşlar, o üstünə yazılan onun istifadə elədiyi, bu xaçpərəst terroristinin istifadə elədiyi, bu silahın üstə yazılan hər adın, hər tarixin
bir dini və bir tarixi bir olayı var. Mən sizə misal olaraq deyim, aboymanın üstünə, silahın aboymasının üstünə 993-cü il yazılmışdır. Nə deməkdir bu? Bəlkə də əksəriyyətiniz indi məni dinləyəndə bunu ilk dəfə eşitmiş olacaqsınız. Baxın, biz tarixi unudarkən onlar tarixə nisbətən cinayətlər törədirlər. 1993-cü il xaçpərəstlərin ən dolası olan ən böyük, ən dolası İspaniya, indiki İspaniya. O vaxt Əmavilərin əlində idi. 993-cü il miladi tarixlə. Xaçpərəstlərin ən böyük hücumu olub müsəlmanlara ən dolası müsəlmanların əlindən almaq istəmək üçün. Ən böyük müharibə. Hansı ki, o müharibədə özləri də uduzublar. 1189-cu il üstünə yazılıb 1189-cu il. Nə hadisəsidir bu, bilirsinizmi? Salahuddin el-Əyyubi böyük cihaddan sonra, böyük mübarizədən sonra Məscid-ül Aqsanı, Qudusu xaçpərəstlərin əlindən aldıqdan sonra təkrar Avropa birlikləri, generalları, kralları və hakimləri birləşib Salahuddin el-Əyyubinin fəth elədiyi Qudusu geri aldıqları tarixdir. 1189-cu il. Üçüncü tarix diqqətinizi çəkirmi? 1291-ci il. 1291-ci ildə Akka şəhərində, Şamda xaçpərəstlərlə müsəlmanların böyük aylarla sürən müharibəsi olmuşdur. Yaxşı, dördüncü tarix sizin diqqətinizi çəkirmi? 1683-cü il. Üstünə yazılıb orada. Silahının üstünə yazılıb. 1683-cü il. Osmanlı İmparatorluğun, Osmanlı hakimlərinin Avropanı ələ keçirmək istəyərkən Viyennada olan xaçpərəstlərə qarşı ən böyük müharibəsinin tarixidir. Hansı ki orada bir çoxları əsir müsəlmanların qanını soyuq qanlılıqla orada tökmüşdülər. Bu tarixi olayların hamısının üstünə yazılması bu demək deyil ki, bu insan ağlında xələl var, bu insan etdiyini bilmir. Bu insan etdiyinin nə olduğunu bilib, eyni zamanda Xaçov uğrunda terror əyləmini, terror hadisəsini həyata keçirən cinayətçidir. Baxmayaraq ki, bir çox medialarda insanı üzən şey odur ki, bir çox medialarda bu insanı xaçpərəst terror olaraq, hətta terror olaraq adlandırmaq istəmirlər. Nə deyirlər? Hücum eləyən, nə deyirlər? Qətlə yetirən, nə deyirlər? Hadisə törədən. Xeyr, bu bir terrordur, terror hadisəsidir. Və bu üzərinə yazılan türk və müsəlman düşmançılığı ilə dolu olan silahların üzərində olan dəlalətlərin hamısı bu insan əqidə və inanc üzrə bu cinayəti etdiyinin sübutlarıdır, faktlarıdır. Nə demək istəyirəm? Onu demək istəyirəm ki, qardaşlar, bugünkü gündə yəni keçən söhbətimizdə dediyimiz üç şeyi təkrar olaraq mən yenə demək istəyirəm. Üç şey çox önəmlidir. Üç şey İslam aləmi bu dəqiqə bu üç şeyə fikir verməlidir. Birincisi, bütün elm əhli başda alimlər, bütün dəvətçilər, elm tələbələri, xütbə verənlər, imamlar, bütün siyasətçilər, İslama canı yanan kim varsa bu məsələ ilə ilgili necə lazımdır, uyğun şəkildə mövqeyini bildirməlidir. Ən azından kədərini, qəmini və bu məsələni qınadığını dilə gətirməlidir. Çox təəssüflər olsun ki, bəziləri var. Əgər bir İslama nisbət olandan bu cinayət baş versəydi, danışacaqdı, ağzı dolusu danışacaqdı. Bəlkə də haqqı batilə, batili haqqa qarışdırıb danışacaqdı. Çünki bunun arxasında şəxsi mənfəəti var. Xavarici sözü dilə xoş gəlir. Bəzi insanlar var, xavaricilərin düzdür, təkfirçilərin tönətdiyi cinayətlərlə danışır. Danışığında həqiqət var, amma bəziləri bu həqiqət üçün deyil. Sadəcə şəxsi mənfəətlər arxasından pul qazanmaq mənfəət üçün bəziləri bu şey danışırlar. İndi bu dəqiqə hadisə törədən xaçpərəst biri olduğu üçün bəziləri arxasından pul qazana bilmir bu söhbətin. Danışmamaqla susmağı tərcih edir. Bəziləri elm tələbəsidir. Açıq deyəcəm, əslində kimi qəst edirəm, onların özü bunu dinləsə biləcəklər, mən kimdən qəst edirəm. Bəziləri elm tələbəsidir. Başqa şeylərdən gəldikdə ağız dolusu danışır, amma İslam ümmətinin hadisəsi gəldikdə isə susmağa tərcih eləyir. Halbuki işi gücü sadəcə sədəqə yığıb, müsəlmanların zəkatını yığıb, öz mənfəətini, həyatını yaşamasıdır. Rusiyadan tutmuş hər yerə sadəcə zəkat sədəqə fitrə toplamaq üçün gəzir. Və bəziləri də var, bəlkə də bu şey sərf eləmir, ona görə danışmır. Və yaxud da ölənlərin içində bəlkə gördüyü təkfirçilərdən, xavaricilərdən kimsə yoxdur. Bəlkə də ölənlərin tarixini oxuyur ki, görəsən kimsə var içində onların təkfirçilərdən, hətta danışa bilsin. Halbuki bu
Bəlkə də qardaşlar, yenə deyirəm, bəlkə də axırıncı olan hadisə olmayacaq. Bəlkə də yenə də bu hadisələr başqa məscidlərdə də olacaq. Bəlkə də yeni qətliamlar düzənləyəcəklər. Çünki bu təşkilatın özü Avstraliyanın özündə radikal terror, terror deməyim, radikal təşkilat üzvü olaraq bu insan orada informasiyada, bu insanın məlumatları qeyd olunub orada. Bu bir təşkilatdır bu. Bu bir xaçpərəst radikal təşkilatının üzvüdür. Bunlar bir nəfər, iki nəfər deyillər. Başqa hadisələr də törədə bilərlər. Demək istədiyim odur ki, bugünkü gündə əgər bu olan hadisədə mövqeyə bildirmirsənsə, sən sabah sənin başına gəldikdə bunun misili, ailənin başına gəldikdə mi, sən bunu dərk eləyəcəksən. Özün də özünə bəzən din adamı, bəzən elm tələbəsi, bəzən ağzın dolu danışırsan. Ona görə qardaşlar, bütün din tələbələrini, elm adamlarını, səsi eşidilən, səsini çatdıra bilən hər kəs ən azından hüzününü bu şeydə və yaxud da təvcihətlərini müsəlmanlara bildirməlidir. İkinci məsələ, hansı ölkələr olursa olsun, əgər müsəlmanlar əmin yaşamaqlarından şübhədədirlərsə, qorxudadırlarsa, lazımı orqanlardan məscidlərdə nəinki cümələr, hər namazda qoruyucu tələb etməlidirlər. Hətta rəsmi ruxsatlə olan müsəlmanlardan kimsə ruxsatla olan silahı dövlətdən alıb namazlar əsnasında müsəlmanların toplantılarını qorumaq üçün lazımı orqanlara müraciət etməlidir. Sonunda müsəlmanlar qorunmalıdır. Sonunda müsəlmanlar qorunmalıdır. Yenə bu təkrar ola bilər. Üçüncü demək istədiyim məsələ odur ki, vallahi, vallahi billahi tallahi, müsəlmanları bir çox insanlar başa düşmürlər. Min dəfə belə hadisə olsa, Min dənə məscidi partlatsalar, min dənə müsəlmanı öldürsələr, heç bir Allaha doğru şəkildə inanan insanları məscidə getməkdən bununla yayındıra bilməyəcəklər. Əsla və əsla yayındıra bilməyəcəklər. Və müsəlmanlar məscid tikməkdə, məscidlərə ibadət eləməkdə davam eləyəcəklər. Heç bir zaman Allaha doğru iman gətirən insanların bu cür cinayətlər, xaçpərəstlərin törətdiyi bu cür terror əyləmləri heç zaman müsəlmanları məscidlərindən soyutmayacaq, tam tərsinə. Siz inşallah şahid olacaqsınız ki, bu hadisə Avropada bir çoxlarının daha da 10 qatı qədər İslamı qəbul etməklərinə səbəb olacaq. Çünki hər cinayətin arxasında bir çox xristiyanların müsəlmanlarla çiyin-çiyinə bu məsələri inkar etməklə başlayırlar, sonunda da onların İslama girməsinə səbəb olur. Baxın, yenə deyirəm, biz bir müsəlman kimi qəza və qədərə iman gətirmiş insanlarıq. Hadisə Allah Azza və Cəl yazmışdı və hadisə oldu. Sadəcə və sadəcə mövqey olaraq biz də əlimizdən gəldiyimiz qədər bütün insanlara, dinç insanlara olan zərbələrin əleyhinə mütləq çıxışlarımızı göstərməliyik. Sonunda istədiyimiz nədir? Əmin amanlıq, huzur, insanların rahatlıq içində yaşamasıdır. Allahu aləm və sallallahu səlləm və barikə alə nəbinə Muhammed.